Xırdalanda, Heydər Əliyev prospektində böyük və elitli komplekslərdən biri olan Avaf Park yaşayış kompleksində tam girişində sizlərə iki otağa düzəlmə, içi dolu əşyalı, kupçalı mənzil sizlərə çəkib təqdim edirəm dəyərli izləyicilər. Gördüyünüz kimi təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Gördüyünüz kimi bütün əşyalar qalacaq. Sadəcə və sadəcə bir dənə kondisioner götürüləcək mənzilimizdə. Belə bir şəbəkə pəncərə ilə yığılma eyvanımıza keçid mümkündür. Qaz, su, işıq daim fasiləsizdir. Alıb rahatçılıqla da qeydiyyata da düşə bilərsiniz. Rahat bir 400-420 manata da kirayə verə bilərsiniz. Çox gözəl bir mənzildir, işıqlı bir mənzildir. Tavan hissələrindən gizlin işıqdan istifadə olunub. İki lüstrumuz var. Binanın lifti mövcuddur. Qaz, su, işıq daim fasiləsizdir. Mənzildə bütün kommunallar mövcuddur. Giriş hissəsidir. Metal olan hər bir hissə isti döşəmədir. Çıxarışımız da var dəyərli izləyicilər və burada yerləşir evimizin yataq otağı. Yataq otağı da həddindən artıq çox genişdir. Evimizin ümumi sahəsi 55 kvadrat metrdir. Tam girişində yerləşir. Avaf Parkın girişində yerləşir və burada yerləşir evimizin mətbəx otağımız. Gördüyünüz kimi. Və dəyərli izləyicilər və sanuzelimizi görə bilərsiniz. Sizlərə çatdırım ki, evimizin üstü betondur. Sənədimiz də qaydasındadır, kupçadır. Qiymət 78 min manat. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.